Söhbət ondan gedir ki, İran bugün hansı formada məsuliyyətdən yayınmaq istəsə belə, İranın məsuliyyəti göz qabağındadır. Mən hesab edirəm ki, İran iki formada məsuliyyət daşıyır. Bir, hadisənin baş verməsinə görə, yəni cinayət hadisəsinin baş verməsinə görə, ikinci halda isə beynəlxalq öhdəliyini pozduğuna görə. Baxdınız, video görüntülərdən aydın şəkildə görünür ki, diplomatik əlaqələr haqqında Viyana Konvensiyasının 22-ci maddəsinin tələbləri aşkar şəkildə pozulmuşdur. Eyni zamanda beynəlxalq səviyyədə müdafiə olunan şəxslər əleyhinə yönəlmiş cinayətlərə qarşı 1973-cü il konvensiyasının tələbləri pozulmuşdur. Aydın şəkildə görünür ki, səfirliyin ərazisi İran tərəfindən müdafiə olunmur. Heç bir şəkildə mühafizə olunmur. Amma diplomatik əlaqələr haqqında Viyana Konvensiyasının 22-ci maddəsində konkret olaraq göstərilir ki, heç bir halda diplomatik nümayəndə başçısının razılığı olmadan səfirlik binasına yerləşən dövlətin nə rəsmi nümayəndələri, nə hansısa bir vətəndaşları daxil ola bilməz. İkinci bir formada yerləşən dövlət, hansı dövlətdə yerləşibsə, məsələn, bugün İranda olan səfirliyimizi İran o səfirliyin mühafizəsində xüsusi cavabdehdir. Yəni, xüsusi vəzifəsidir. Konvensiyada bu vurğulanır. Və şəxslərin hücumdan müdafiəsi, eyni zamanda həm nəqliyyat vasitələrində, həm yaşayış binalarında, həm səfirlikdəki fəaliyyəti zamanı toxunulmazlıq məsələsi. Toxunulmazlıq nədir? Diplomatik toxunulmazlıq dövlətin suverenliyinə hörmətdir. Bax, bu baxımdan İran üzərinə götürdüyü öhdəliyi pozduğuna görə bir mənalı şəkildə məsuliyyət daşıyır. Çox təəssüf ki, bu cinayət hadisəsi baş verdi. Söylədiyiniz kimi, əvvəllər, məsələn, tutaq ki, Amerika Birləşmiş Ştatlarının səfirliyinə hücum olmuşdu. Ölüm hadisəsi olmasa belə 444 gün girov saxlanmışdı səfirliyə əməkdaşları. Kəş burada da ölüm olmazdı, hansısa formada bir hücum haqqının müzakirəsini aparardıq. Amma təəssüflər olsun ki, artıq burada beynəlxalq səviyyədə qorunan şəxslə bağlı cinayət hadisəsi baş vermişdi. Yəni, bu sıradan bir cinayət deyil. Artıq bir dövlətin cinayət qanunvericiliyi ilə cəzalandırılmalı olan əməl kimi baxmaq olmaz buna. Bir beynəlxalq hüquq normasının pozulması kimi baxmaq lazımdır. Bu baxımdan mən düşünürəm ki, həm İran İslam Respublikasının cinayət qanunvericiliyinin tələbləri, həm də beynəlxalq hüquq normaları imkan verir ki, İran araşdırmanı obyektiv aparıb, əgər doğrudan da İranın burada təqsiri yoxdursa, bu istiqamətdə yanaşsaq, cinayətkar cəzalanmalı və cinayətin baş vermə səbəbləri aydınlaşmalıdır. Konkret olaraq İran İslam Respublikasının cinayət qanunvericiliyinin 517-ci maddəsində göstərilir ki, dövlət başçıları, diplomatik nümayəndəliklər və diplomatik agentlərin hücumu məruz qalması yol verilməzdir. Hətta onlara qarşı təhqir səsləndirənlər belə bir ay müddətinə azadlıqdan məhrum etmə cəzasına layiq görülür. Bəs belə olan halda doğrudan da biz beynəlxalq hüquq normalarının İranda gözləndiyini nəzərə alsaq, bu hadisə necə baş verdi? Yəni, açıq-açıq səfirliyə daxil, bugün İran İslam Respublikasının Azərbaycanda fəaliyyət göstərən səfirliyinə hansısa bir vətəndaş daxil ola bilərmi? Təbii ki. Qeyri-mümkündür. Yəni, Azərbaycan dövləti tərəfindən çox ciddi şəkildə qorunur. Çox ciddi şəkildə. Bu da dövlətimizin beynəlxalq səviyyədə üzərinə götürdüyü öhdəliyi vicdanla yerinə yetirməkdir. İndi siz təsəvvür edin ki, bir daha deyirəm, İran həm diplomatik əlaqələr haqqında Viyana Konvensiyasının tələblərini pozur, həm beynəlxalq hüquq prinsipləri haqqında 70-ci il bəyannaməsinin tələblərini pozur, eyni zamanda 73-cü il konvensiyasının tələblərini pozur ki, bu şəxslər hücuma məruz qalır və cinayət hadisəsi baş verir.